Son 30 il ərzində astronomlar minlərlə ulduz sistemi kəşf ediblər. Lakin onların heç biri planetlərin necə əmələ gəldiyini öyrənmək üçün yetərli olmayıb. Artıq bu problem geridə qaldı. Çünki kəşf edilən yeni HD 11067 adlı günəş sistemi tədqiqatçıların bütün suallarına aydınlıq gətirməyə kömək edəcək. 100 işıq ili uzaqda yerləşən bu sistemdə təxminən eyni ölçüdə 6 planet var və onlar 12 milyard il əvvəl meydana gəldiyindən bəri demək olar ki, dəyişməyiblər. Bu tapıntı qalaktikaların necə əmələ gəlməsini və onlarda həyatın olub-olmadığını öyrənmək üçün əla fürsətdir. Sistemdə həmçinin planetlərin atmosferlərində həyat əlamətlərini axtarmağı asanlaşdıracaq parlaq ulduz da var. Yeni kəşf edilən 6 planet yerdən 2-3 dəfə böyükdür.